Dəyərli mətbəx izləyiciləri, hər birinizi salamlayıram. Ağşəhərdə təhvil verdiyimiz qeyri-adi mətbəx mebeli ilə sizə tanış etmək istəyirəm. Ayşə xanıma məxsus olan bu ev, onun ideyası ilə, necə deyirlər, çox qeyri-adi formada dizayn olundu və o cürdə istehsal forması başa çatdı. Uğurlu bir təhvil işi ortaya çıxdı. İstəyirəm baxasınız burada hər bir nüans nəzərə alınıb. Demək olar ki, o düymələrdən tutmuş, baxın, düymə ardıcıllıqları, qulp ardıcıllıqları, moyka istəyirəm baxasınız. Bu French Farmhouse deyə bir üslubu var. O üslubda istehsal olunmuş bir mətbəxdir. Təbii ki, ev sahibinin özünün zövqlü olmağı burada necə deyirlər, bizim işimizə də öz təsirini göstərib. Baxmağını istədiyim ikinci bir nüans isə ondan ibarətdir ki, hər bir qapı ornamenti öz çərçivəsinin içindədir və Azərbaycanda bir istehsal ilki sayıla biləcək bir təhvil prosesidir və həsrli ornamentləri istəyirəm baxasınız. Həsr artıq bir mebelin bir hissəsinə çevrilməyi bacarır. French Farm üslubu bir neçə ornamenti özündə birləşdirən həsrli, retro tipli bir stildir.